bir anlıq düşünün ki, məsəl üçün deyək, Hafiz Hacıyev müğənnilik eləyir, Ezaz Etsan deputatdır. Yəni hər öz işinlə məşğulsa daha yaxşı olar. Yəni 9 fevral 2020-ci il tarixində Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Bir sıra namizədlər onlara müxtəlif vasitələrlə əngəllər yaradıb olduğunu bildirirlər. AK Partiya sədri Tural Abbaslı bildirir ki, neqativ hallar mövcuddur, lakin Mərkəz Seçki Komissiyasının əməkdaşları özünü elə aparır ki, elə bil bu baş verənlərin onlara aidiyyəti yoxdur. Artıq bu bizim neçənci seçkidə iştirak eləyirik, yəni, amma mən deyə bilərəm ki, bunu tam pafosuz, filansız deyirəm. Yəni, bəlkə də dairə seçki komissiyalarının və yaxud da hakimiyyət orqanlarının ən az müdaxilə elədiyi seçkilərdən biridir. Yəni, hələlik bu mərhələyə qədər. Düzdür, məsəl üçün, ilkin mərhələdə dairə seçki komissiyalarının bəzilərinin savadsızlığı ucubatından, bəzi bank filiallarının savadsızlığı ucubatından, məsəl üçün, əsasən Beynəlxalq Bankın filialları idi bunlar. Yəni, artıq əlavə sənədlərin tələb olunması prosesi oldu. Hətta, məsəl üçün, banklar, DSK-lar və MSK arasında bir koordinəsizlik baş verdi. Yəni, çünki bu bir söz deyir, o bir söz deyir, o birisi başqa söz deyir və burada namizədlər vaxt itirirdi və qeydiyyat məsələsi yubanırdı, lazım sənədlərin toplanması yubanırdı və bir koordinəsizlik var burada. Yəni, bilinir ki, burada bir koordinəsizlik var, ümumi bir təlimat yoxdur, hərə özü qanunu oxuyub bildiyi kimi şərh edir və o şərhə uyğun da adımlar atır. Amma görsənən odur ki, hələlik, tutalım, məsəl üçün, bizim partiyanın namizədlərinə və səlahiyyət nümayəndələrinə qarşı xüsusi təzyiq və yaxud da başqa qeyri-qanuni vasitələrdən istifadə olunmuyub. Yəni, namizədlərimiz hamısı imzalarını toplayıb verib bir nəfərdən başqa və onlardan artıq 6-sı qeydə alınıb və biz gözləyirik artıq 7 nəfərin də qərarını gözləyirik yaxın günlərdə, çünki 7 gün ərzində verilir və güman eləyirəm ki, xüsusi bir qanunsuzluq eləməzlər. Hələlik xüsusi bir şikayətimiz yoxdur, amma təbliğat təşviqat dönəm başlayacaq 2 gün sonra. Onunla bağlı, məsəl üçün, bəzi artıq narahatçılıqlarımız var. Məsəl üçün, mən sizə elə bir sənəd göstərəm, elə bəyək baxdım sənədə. Məsəl üçün, bu 33 saat dairə seçki komissiyası təqdim edib bizim namizədə ki, biz tövsiyə edirik ki, siz plakatlarınızı 30-40 santim eləyəsiniz. Ya 25-30 santim, ya da 20-30 santim. Bu, yəni, haradasa bir A4 vərəqi boyda ki, biz 30 namizəd var oradan, löfəyə sığsın plakatlar. Yəni, bu adamların başı işləmir ki, bu adamlar belə deyək, başa düşmürlər ki, bu təbliğat təşviqat cəmi 20 gündür və ölkənin taliyyə həll olunan parlament seçkiləridir. Biz ora daha böyük bir löfə qoyaq. Bunu düşünmürlər. Deyirlər ki, siz özünüzü löfəyə uyğunlaşdırın. Yəni ki, insanların o, bilirsiniz də, təbliğat təşviqat plakatda belə deyək də, o məkanı məsafədən görmək üçün plakatlar iri olmalıdır, namizədin adı görsənməlidir, təmsil etdiyi partiya görsənməlidir ki, bir təbliğat olsun, təşviqat olsun. Bunlar ancaq məntəqələrin qarşısına qoyublar o lövhələri, o lövhələrində ümumi həcmi 4 kvadratdır, nə 4 kvadratdan da azdır, 3 kvadrat kimi bir belə deyək, sahədir və orada da hər dairədən nəzərə alsaq ki, artıq 15-20 arası namizəd var və demək olar ki, hərə bir dənə balaca kalendar yapışdırmalıdır olar, belə vəsiqə ki, mən buradan namizəd edirəm. Sırf görüntü xəttində bu qanunsuzluqdur. MSK-ya biz bu yaxınlarda rəsmi müraciət edəcəyik ki, tək məntəqə komissiyalarının qarşısında yox, adətən də məntəq komissiyalar məktəblərin, baxçaların içində olduğu üçün, o da hasarın içində olduğu üçün ümumiyyətlə namizədlərin plakatları və yaxud da təbliğat təşviqat materialları görsənmi? Ona görə şəhərin bütün əhalinin sıx olduğu yerdə, gediş-gəlişin sıx olduğu yerlərdə xüsusi lövhələr quraşdırılmalıdır. Yəni, bütün o rayon ərazisi üzrə, bütün o gediş-gəliş intensiv olan yerlərdə lövhələr quraşdırılmalıdır ki, namizədlər şəkillərini oraya yapışdırsınlar ki, insanlar tansın olar. Ancaq bunlar neyini bilər? Ancaq məntəqələr də hasarların içində, hasarlar saat 6-dan sonra qapçı bağlayır, çıxır, gedir və salam. Yəni, bu bir abırçılıq, bu ayıbdır, bu olmaz belə və biz yəqin ki, bu yaxınlarda bu qanunsuzluqla bağlı MSK-ya rəsmi müraciət edəcəyik AK Parti olaraq. Seçki öncəsi təbliğat təşviqat kampaniyası üçün İctimai Televiziyanın qiymətlərinə də toxunan Tural Abbaslı bu adımı biabırçılıq adlandırıb. O qeyd edir ki, İctimai Televiziya bu qiymətləri təyin edəndə orta aylıq əmək haqqını nəzərə almalı idi. Tural bəy, yəqin ki, siz özünüz də sosial şəbəkələrdən, bir sıra saytlardan oxudunuz. Bəli. Seçki qabağı təbliğat və təşviqat üçün İctimai Televiziyanın efir vaxtının qiymətləri, yəni saniyəsi... Bəli. Özünüzün məlumatınız var. Ümumiyyətlə, İctimai Televiziya üçün saniyəsi
60 manat, 65 manat, yəni bu çox deyil mi? Bilirsiniz, burada ictimai televiziyanın rəhbərliyi biz düşünürdük ki, bu güya ki bu yeni açılım dalğasında nəsə bir-iki veriş açdılar, bir-iki müxalifətçini dəvət elədi. Biz də dedik, yəqin bir açılım var. Amma bu rəqəmləri elan eləyəndən sonra məlum oldu ki, bunlar hələ də Marsdadırlar, uçurlar, yerdən xəbərləri yoxdur. Yəni ki, gəlin hesablayaq, minimum əmək haqqı Azərbaycanda 250 manatdır. Demək ki, bir insan bir aylıq maaşını verməlidir ki, ictimai televiziyada 4 dəqiqəlik çıxış edə bilsin. 4 dəqiqəlik çıxış edə bilsin. Və baxın, mən adi bir söz deyim. Salam əziz seçicilər, sizi xoş gördük. Bu ifadəni demək üçün mən 180 manat pul verməliyəm ictimai televiziyaya. Baxın, indi siz də müasir aləmdir və 180 manata sosial şəbəkələrdə oluna biləcək o reklam, təbliğat, təşviqat işini nəzərdə alın. Bir də bunların heç kimin zaten baxmadığı kanallarında elan elədikləri saniyənin qiymətini 65 manat. Yəni, bir salam sözü 65 manat olur. Yəni, bu biabırçılıqdır, bu Azərbaycan reallıqları. Bilirsiniz, bu qiymətlər müəyyənləşən zaman minimum əmək haqqı, orta aylıq gəlir, partiyaların vəziyyəti, büdcədən, dövlət büdcəsindən partiyalara ayrılan pullar, namizədə ümumiyyətlə pul ayrılmır. Yəni, bunların hamısı nəzərə alınır, bir məqbul bir rəqəm çıxarılmalıdır ortaya. Ancaq bunlar, bilirsiniz, elə xala xətirin qalmasın və heç bir, səhv eləmirəmsə, ictimai televiziyadan başqa heç bir televiziya rəsmi müraciət eləməyib. Yəni, əslində, dünyanın hər yerində bu seçki dönəmi televiziyalar, radiolar, jurnalistlər üçün bir əlavə gəlir yeridir ki, namizədlərdən təbliğat təşviqatda vəsait alsınlar. Ancaq bunlar görün hansı vəziyyətdədir ki, bir ictimai televiziya, o da protokol qaydasında saniyəsi 65 manat. Amma bütün gün orada, belə deyək də, el arasında palatka müğənnilər deyilən müğənnilər gecə-gündüz özlərinin mənasız, məntiqsiz çıxışlarını eləyirlər, toylardan danışırlar, toyun qiymətlərindən danışırlar, xınayaxtı göstərirlər. Yəni, bu, dövlətin taliyyəyi üçün 5 ildən bir keçirilən parlament seçkilərinə belə münasibət ayıbdır. Yəni, bu, ictimai televiziyanın da funksiyasından kənara çıxır. Çünki ictimai televiziya adı üstündə ictimaiyyətin televiziyası olmalıdır. Yəni, hansısa toy müğənnilərinin yox, orada inşaat mallarının reklam studiyasına çevrilməməlidir. Biz bununla da bağlı öz, belə deyək də, etirazımızı bildirən məktub ünvanlayacaq Mərkəzi Seçki Komissiyasına və Mərkəzi Seçki Komissiyası özünü ilə aparır ki, elə bil ki, proseslər bunun nəzarətində deyil. Məsələn, banklarla bağlı problemlər olanda biz Mərkəzi Seçki Komissiyasına müraciət edirik, deyir, biz banklara nəzarət eləyənməliyik. Onda deyir, qarşı, niyə tək beynəlxalq banka vermirsən? Ver istənilən banka, biz də gedək orada hesab açaq. Niyə məhz beynəlxalq bank və o da deyir ki, mən beləyəm. Yəni, bilirsiniz, MSK da burada özünü elə bil ki, bu proseslərdə adi bir tərəfdir, yəni bunun heç bir adiyyatı yoxdur, özünü belə aparır. Mən MSK-nı da onun rəhbərliyində prosesdə aktiv olmağa və qanunlardan üzərlərinə düşən vəzifəni icra eləməyə dəvət edirəm. Bir şey də xatırladıram, tamaşaçılarımız da bilsin. Parlament seçkilərinin keçirilməsinə 54 milyon manat pul ayrılıb. Yəni, nəzərə alsaq ki, 61 gün seçki müddətdə 60 gün, günə haradasa 1 milyon manat pul ayrılıb. 1 milyon manat pulun qarşılığında görülən iş bu olmamalıdır. Burada yəqin ki, yenə yeyinti və korrupsiya faktları var, yoxsa bu nə rəzillikdir? Hətta lövhəni böyütməyə vəzinə bizə deyilər, gedin plakatlarınızı kiçildin. Yəni, sabah da deyəcəklər ki, bilirsiniz, bizdə vərəq çatmır, mən dairənin adını çəkmirəm. Dairənin birindən bizim namizət getdi, əlavə imza vərəq istəmək, dedi, vərəqlər qutarıb, gedin qısır-qısır eləyin, gətirin biz möhürləyək. Yəni, bu biabırçı, buraya 54 milyard manata bu imza vərəqlərini çap eləyə bilmirlərsə, bunlar nə seçki keçirəcəklər, bu nə biabırçılıqdır, nə rəzillikdir. Yəni, bu məsələlərə məncə dövlət rəhbərliyi də, MSK-nın rəhbərliyi də xüsusi diqqət ayırmaq. Sosial şəbəkələrdə bir neçə jurnalist deputatlığa namizəd olan şəxslərin namizədliklərini geri götürmələri üçün pul təklif olunduğunu bildirib. Tural Abbaslı bunu hakimiyyətin yumuşanması kimi qeyd edib. O bildirir ki, əvvəllər namizədi döyürdülər, indi isə pul təklif edirlər. Yəni ki, sizin özünüzün də məlumatınız var. Sosial şəbəkələrdə artıq seçki bazarlığı deyilən bir müzakirə gedir və mənim də aldığım məlumatlara əsasən bir sıra namizədlərə artıq 10 min manat pul təklif olunubdur. Sizcə bu nə nəticəsidir? Bilirsiniz, əslində burada bu belə götürəndə
nəzərə alsaq ki, dünənə qədər cəmatın evini başına uçurdurdular, qol məqrabasını işdən çıxardırdılar, özünü döyürdülər və yaxud da işdən çıxartmaqla qorxudurdular. Yəni, bu hakimiyyətdə bir irəliləşdi ki, dünənə qədər öldürməklə təhdid edib namizədliklərini geri götürdürürdülər. Amma indi ən azından şirinlikləşdirici nəsə kiməsə təklif edirlər və bu, bilirsiniz, namizədlə onu təklif edən arasındakı şəxsi işdir. Biz nə deyə bilərik? Adam, insanlar var ki, məsələn, siyasilər də var, indi sektorda çox adam olaraq tanıyır. Yəni, bunlar seçkini gözləyir ki, namizədliyini irəli sürsün, 5-10 min manat kimdən sağlasın, geri çəkilsin. Yəni, əslində, təbii ki, bu siyasi baxımdan siyasi ədəbsizlikdir. Yəni, bu qanun bunu tənzimləyə bilməz. Çünki mən könüllü şəkildə geri götürürəm. Kim nə deyə bilər? Mən deyəndə, məsələn, pul alan. Amma burada bir siyasi ədəbsizlikdir. Çünki sən gedirsən seçicidən dəstək imzası alırsan, sonra onun imzalarını satırsan. Yəni, bu ola bilər indi alanın Allah xeyrini versin, satana da Allah bərəkət verir. Nə deyək? Yəni, bu siyasi ədəbsizlikdir. Əslində, belə bir məsələlərin aradan qaldırılması üçün də siyasi partiyaların sektorda rolunu artırmaq lazımdır. Yəni, majoritar seçki sistemi ləğv olmalıdır ki, belə bazarlıqlar yığışsın. Proporsional seçki sistemi qayıtmalıdır ki, partiyaların çəkiləri artsın və hərə öz işinlə məşğul olsun. Yəni, bugün, məsəl üçün, Eza Seyid Cahan belə namizətdir. Yəni, düz deyə, indi onun da hüququdur. Amma elə bilin ki, bir anlıq düşünün ki, məsəl üçün, deyək, Hafiz Hacıyev gedib müğənnilik edir, Eza Seyid Cahan deputatdır. Yəni, hər öz işinlə məşğul olsa daha yaxşı olar. Yəni.